Tamam dostlar, ben Çanan. Bugün sizlerle birlikte Minecraft'ta ikinci videomuzu seçeceğim. Ben birinci oyunları öldürmeden başlayayım. Cemi 4 defa. Oo, bunu içine açacağım. İndi götürdük. Oo, burada çok zombisi var. Önce hemen bir tarafa doğru uzaklaşayım. Buradan biz maden kazabiliriz. Bakacağım indi bura. Oo, ne kadar maden var burada. Yani gazı nasıl elde edebiliriz. Şimdi belki zaten hamısını bura koyaq. Hava formaya başlayalım. Sonra özümüzə balta eləyək. Bunun üçün cəmi 3 ağac lazımdır. Yəni 3 ağac blok. İndi gəl bunları, gəlin bunları taxtaya çevirək. İndi bundan belə crafting eləyək. Sonra craftingi bura qoyaq. İndi bununla biz nə alacaqdıq? Balta. İndi 2 dənə balta bütün əşyalarımız getdi. Uzaqdan gələn səslər. Aha, bu özəllik yadınızdadır. Yəqin ki. Yəqin ki, bu özəllik yadınızdadır. Şimdi craftingi götürüp uzaklaşacağım buradan. Ah, koyun. Skeleton tarafı çok yakınlaşmaya. Ah, koyun. İçinden bir şey olabilir. Canım üstüne bir... Artık kravatımız hazırdı. İndi bunu atacağım, bir yandan danışmamanın səbəbi yorğun olmamdır. Yanımda əlbəttə ki Nihat var. İndi baxın, burada 2 qoyundur və bizə 3 qoyun var. Və vur, oh, su. Su oldu, 4 sıra. 4 dənə yunumuz var. Dostlar, burada 2 dənə at var. Bir də inək, bir də qoyun. Qoyun düz qabaq üstə qalırdı. Bir də inək var. İndi mən spinimi artırdım. İndi spinimi görürsünüz siz.
Şimdi bu kadar eşyamız var. Sadece bir tane koyun lazımdı bize. Sadece bir tane. Sadece bir tane koyun lazımdı. Geçen köy tapdım. Köylü görürüm haritada. Yəqin ki, siz de görürsünüz. Tərəfə gedirdim. Köy tapsaq çox yaxşı olar. Amma pis olan... Yes! Və köy tapdıq. Əlbəttə ki, özümə ev seçməyəcəm. Çünki bilirsiniz, nə olur. Çünki köylülər cəmatın evinə girir burada. Ona görə özümüzə ayrı ev eləməliyik ki, gəlib bizim evə girməsin. İndi bu qədər taxtamız vardı. Almanı qoy, kraftını qoy. Bu baltamız qırılıbmış. Çoxlu taxtamız var. 4 istik, bunlar da cəmini var. Bir istik eyni olsadılar. İndi köylülərlə takas eləməyə gedir. Görək nə olacaq. O 7 qanarda zümrüt verir. İndi özümüzə gedik dəmirçinin evini soyaq indi. Yolun başı çatmır köylülərin. Dəmirlərdir. Bunu uçacam iyi. Dostlar. Dəmirçinin evi oradadır. Qoyunmur. Qaraymış. Çöz biraz pisdir. Qapıqa qarmaşıqdır. Bilə uçacağım ki dəmirçinin evinə tapın. Görsən, heç dəmirçi yoxdur. Bəli, dəmirçi yoxdur. İndi mən bu köydən uzaqlaşıb... Burada özümüzə qəşəyə bilərik. Bundan dünya kimi 6 dənə yığacaq. Onu 6-dan almış. 6-dan almayacağım özümü. Bir tane de ağ oyun olsa çok süper olacak. Əlbəttə 2 mərtəbəli və yaxud da 2 otaqlı eləyə bilərəm. Baxın, bura indi teleport çəkəcəm. Baxın, gördüyünüz kimi buradan teleport gəldi. İndi artıraq 1. Baxın, bu 1-dir. 1, 2, 3. Bəli, bu yaxşıdır. İndi baxın, bunu belə eləmək lazımdır.
Gündüz. Bir, iki, üç, dört. Zaten üç kokuşlu olacak. Ben hakkında. Gördüğünüz sesim az gelirse sesimi artırabilirim biraz. Şimdi kardeşim bir kompütere bakır. Ona göre ses gelir qırağdan. Ve buradan pencere yeri ve bir, iki, üç. Bir, iki, üç. Bir, iki, üç. Özüm çok danışmıram. Çünkü saat 9'du. İndi ben video çekirəm. Saat da 9'du. İndi bakın bu gördüğünüz speed cleaner adlı bir şey var. İndi bakın bunu böyle basırsınız. Zarif kabzı tüketen şeyleri şeyler. Temizleyir içini. Zaretka indi çok olur. İndi oynat azlandırır. Videomuzun yavaş yavaş sonuna geleceğim. İndi oynatılsaydı yaxşı olardı. Ah, belli oldu. Neyse dostlar, burada videomuzun sonuna gələyik və sağ olun. Like atıb abone olmağı və bildirimləri açmağı unutmayın.